Salam, hörmətli seyircilər. Mən bugün 2-ci İraqlı və onun Azərbaycanlı dostları mövzusunda söhbət açacağım. 2-ci İraqlı Baqratyun ilə sülaləsi arasında özünə məxsus yer tutur. Bu sülalənin görkəmli nümayəndəsidir. İrəvan və Aspinza döyüşlərində fədakarcasına vuruşan, müxtəlif döyüşlərdə 70-dən çox yara alan bu şəxs Gürcüstan tarixinə bir qəhrəman və diplomat kimi daxil olmuşdur. Onun haqqında Butkov vaxtı ilə özünün Gürcüstanın tarixinə dair material əsərində yazırdı ki, İraqli öz dərrakəsi, aqlı, düşüncəsi ilə və eləcə də İranda baş verən hadisələrdən məharətlə istifadə edərək Gürcüstanı əhəmiyyətli bir yerə çıxartmışdır və qonşu dövlətlər arasında məşhur olmuşdur. Maraqlı haldır ki, ikinci İraqlinin Azərbaycanın dostları olub və biz bununla fəxr etməliyik. Onun dostlarından biri xanəndə Allahverdi olub. Onu da qeyd edirəm ki, o vaxtlar, daha da olsa qədim Tiflisdə, onun kaloriti olan xanəndələrin əksəriyyəti bizim soydaşlarımız olub. İlk növbədə həmin çara yaxın olan Allahverdi olub. Allahverdi müxtəlif alətlərdə də Salamuri'də, tarda ustalıqla çalırmış. O dövrün salnaməşlərin yazığına görə İraqlinin həmişə yanına gedərmiş, sarayda böyük hörməti varmış. Bu, deməli, çar dünyasını dəyişəndən sonra Allahverdi saraya yenə də gediş-gəlişini davam etdirib və ondan sonra onun oğlu Aleksandr, şahzadə Aleksandr ilə də dostluğunu davam edib. Onunla yaxşı münasibəti olub. Şahzadə Aleksandr da öz növbəsində həmişə öz məclislərində xanəndə Allahverdini başda oturtdurarmış və hara gedirdisə özünlə apararmış. Elə bu barədə Knyaz Qriqol Orbelyani həmin bu fakta istinad edərək özünün müxəmməsinin birində elə bir bəndi, daha doğrusu onun müxəmməsinin bir bəndini Allahverdiyə həsr eləyib. Onun mən sətir tərcüməsini sizə təqdim edəcəm. Mənəviyyətcə bir olub bura yığışanlar tarla, badə ilə, buynuzla, azad keşlərinizlə şərəb süfrəsini gül çəklə bəzəyin, Allahverdini də öz tərifli tarı ilə oturdun. Qoca bülbülü şirin ləhcəsi ilə oxudun. Göründüyü kimi həmin o belə Allahverdinin belə hörmətə malik olduğunu ardıca bu sətirlərdən bilmək olar. Allahverdidən sonra eyni bir adla, yəni Allahverdi də başqa bir Allahverdi də olub, bu, deməli, Yadigar öyünün Sadıq bəyin övlətlərdən bir Allahverdi bəy İraqliyə çox yaxın olub. O, döyüşlərdə həmişə onun yanında olub. Salnaməçi yazır ki, İrəvan döyüşlərində Azad xana qarşı döyüşlərdə Allahverdi bəy bir an belə ondan uzaqda durmamış, fədakarcasına vuruşurmuş. Deməli, həmin döyüşlərdə 2-ci İraqlı 300 əskərlə 18 min qoşuna qarşı fədakarcasına vuruşub, düşmənə qalib gəlib. Salnaməçinin yazdığına görə də həmin onun sərkərdələrinin birini də məhv edib və böyük qənimət top tüfəng əldə edərək qayıdıb. Allahverdi
Allahverdi bəy deməli onun atası Sadıq bəy İraklinin həmişə deməli dar günündə, çətin günlərində məsləhətləşiblər və ikinci İraklı öz növbəsində həmişə onunla məsləhətlər edib. Belə ki, Azərbaycan və İran iqtidarlarından həmişə söhbətlər aparanda onu Sadıq bəy göndərmiş. Elə bu barədə Abbasqulu ağa Bakıxanov özünün Gülüstan İrəm əsərində yazır. Axırda bütün istiqlal və ehtişam vəsaitinə malik olan Fətəli xan Azərbaycan və bəlkə də bütün İran işlərinin intizama qoymaq xəyali ilə Gürcüstan valisi İrakli xanla görüşüb məsləhətləşmək binasını qoydu. İrakli xan da öz dudmanlarından Sadıq bəy Yadigar oğlunu səfir sifəti ilə Fətəli xanın yanına göndərdi. O, qədim Gürcü valiləri nəslindən Yadigar qalıb. 9-cu babası İranın qüvvətli padşahları dövründə müsəlman olmuşdu. Onun oğul və nəvələri indi də Tiflisdə yaşamaqdadırlar. Səfir Sadıq bəy Nuxada hüzuruna gəlib, hədsiz lütf və mərhəmətlə nail oldu. Qarabağnamələr 2-ci kitab Bakı 1991 səhifə 374. Göründüyü kimi Sadıq bəy İraklindən daha yaxın olduğunu elə bu sətirlərlə bilmək olar. Bundan sonra elə İbrahim xanla, Qarabağ xanı İbrahim xanla da İraklin arasında müəyyən əlaqələr olub, yaxşı münasibətlər olub. Elə Ağa Məhməd Şah Qacarın Tiflisə hücumu zamanı, hücum etmək niyyətində olduğunu elə və hücuma gəldiyi anları İbrahim xan çapar göndərib İrakliyə xəbər yetirir və ehtiyatlı olduğunu, davrandığını məsləhət görür. Rus tarixçisi Kişmişev yazırdı. Ağa Məhməd Şah Qacar Tiflisə hücum edərkən Tiflis sakinlərindən 1500 nəfərdən ibarət qoşun yaradıldı. O vaxtda şübhəsiz bizim soydaşlarımız da Tiflisdə çox yaşayırlar. Şübhəsiz onlar arasında da bizim soydaşlarımız olduğunu inamla demək olar. Elə Şahzadə Teymuraz da yazırdı ki, Tiflis sakinlərindən igid və cəsur olanlar seçildi, qoşun yaradıldı. Və onlar da düşmənə qarşı fədəgarcasına vuruşublar. Gürcü yazıçı Sergi Kakabaziyə də bu barədə özünün Kırsanit döyüşləri kitabında yazır. Ki, deməli, Ağa Məhəmməd Şah Qacara qarşı soydaşlarımızdan ibarət 150 nəfər fədəgarcasına vuruşub. Onlar əvvəlcə, deməli, Kırsanisi, onlar əvvəlcə Seydabad tərəfdə daracaqlardan geri çəkilir və nəhayət, deməli, düşmənin çox sayılı qoşununa hücuma keçirlər və onların ötəsindən də gələ bilirlər, amma hamısı həlak olur. Ağa Məhməd Şah Qacar hücuma keçərkən, deməli, 2-ci İraklinin ətrafında onun mühafizə dəstəsində şah sevənlər olub. Deməli, tarixdə yazıldığına görə onun 400 nəfərdən ibarət mühafizə dəstəsi olub. Onun deməli 200 nəfəri Gürcü, 200 nəfəri də soydaşlarımızdan ibarət olub. Həmin soydaşlarımız şah sevənlər adlanır. Deməli bu şah sevənlər sözü hardan gəlir? Vaxtilə Şah Abbas ayrı-ayrı tayfaları özünə tabe eləmək üçün, daha doğrusu mərkəzi hakimiyyəti gücləndirmək üçün özünə etibarı olan tayfalardan İgidləri seçirdi və bunlar da şahı sevən, yəni şah sevən adı ilə adlanırdı. Onların əksəriyyəti Sanaməşinin yazdığına görə, elə tarixi mənbələrə görə Əfşər və Qacar tayfalarından olub. Deməli, həmin o İranla, məsələn, Nadir Şahın dövründə Gürcü çarı İraklı arasında münasibətləri görə elə oradan 200 nəfər
mühafizəçi də gətirilib. Həmin şahsevənlər İraklinin ətrafında olub, onu qoruyublar. Elə müharibədə də onlar fədakarcasına həlak olublar. Deməli, ən bayaq mən Allahverdi barədə danışdım və həmin İgit Allahverdi, yəni döyüşkən, müharibələrdə fədakarcasına vuruşan Allahverdi barəsində danışmaq istəyirəm. Allahverdi bayaq, dedim elə, Sadıq bəyin oğlanlarından biri olub. O, döyüşlərdə həmişə onun yanında olub. Deməli, Tiflisə, Ağa Məhməd Şaqqacarın Tiflisə hücumu zamanı elə onun yanında vuruşanlardan biri o olub. Sargis Kakabadze həmin döyüşlərin birində yazır ki, deməli, Ağa Məhməd Şaqqacar Tiflisə hücum eləyən zamanı Şaqqacarın düşərgəsindən olan bir xan xəbər göndərir ki, Rəqliyə bunun qoşunu çoxdur, sən özünü get və etibarlı bir sığınacaq yerdə özünə sığınacaq, etibarlı bir yerdə sığınacaq tap. Amma başqa bir mənbələrdə Aleksandr Orbelyaninin Ağa Məhəmməd Şaqqacarın Tiflisə hücumu kitabında burada Allahverdi barəsində başqa cür yazır. Deməli, Allahverdi orada fars dilində Ağa Məhəmməd Şaqqacarın sərkərdələrlə fars dilində danışdığından göründüyü kimi onu İranlı kimi başa düşüblər. Halbuki həmin şəxs Allahverdi bəy olub. Allahverdi bəy həmin vaxt, deməli, fars dilində danışaraq onun həmin qoşun başçısının yönünü başqa yerə salır və nəticədə İraklini xilas edir. Həmin kitabda sitatı olduğu kimi gətirəcəm, çünki dəqiq, deməli, həmin kitabda belə yazılır. Çar İrakli Avlavar körpüsünün başına çatanda şəhərin üst yanından keçərək düğüm yolu ilə getmək istəyir. Lakin yuxarıda deyildiyi kimi, Allahverdi bəy Yadgərəşvili ona üst tutaraq deyir, mənim çarım. Nə edirsiniz? Körpüdən keçin və Avcala yolu ilə Saqquramoya tərəf buyurun. Mən qızılbaşları burada qarşılayacağım və onları hansı yola tərəf yollamağımı bilirəm. Siz rahatca gedin. Aleksandr Orbelyani başqa bir yerdə Allahverdinin ikinci İraklinin xilas olması üçün fənd işlətdiyini belə qələmə alır. İranlılar daxil olanda Allahverdi bəy atla onları qarşılayır. Ondan fars dilində soruşurlar, sən kimsən? O, fars dilini yaxşı bildiyindən onlara cavab verir, mən Cavad xanın adamıyam. Əgər bilirsənsə, söylə vali, çar nə etdi? Bu tərəfə, şəhərə doğru getdi deyərək onların ağzını şəhərdə ora saldı. Onlar o tərəfə gedəndə Allahverdi bəy atı mahmızlayaraq tezcə körpüyə tərəf yollandı və Mahat yaxınlığında İraqlıya çatdı. Həmin vaxt, deməli, İraqlı bir neçə mühafizə dəstəsi ilə Mahat dağına doğru özünün Qarabağ, qızıl rəngi Qarabağ atına minərək, motor papağı başına örtərək yollanır və nəhayət, deməli, burada göründüyü kimi də elə Allahverdi bəy də ona yaxınlaşır və deməli, getdiyi yerə kimi Tiyanətə getdiyi yerdə onu müşayiət edir. Həmin onu, deməli, dar gündə müşayiət etdiyini elə müharibədən sonra Sadıq bəy yazdığı, verdiyi təqdim elətdiyi fərmanda açıq aydın görmək olar. Deməli, həmin fərmanda deyilir, bizim əcdadlarımız Sınıq körpünü sizə bağışlamışdır. Bu barədə sizə babamız Nazaralı xan, yəni birinci İraklinin, Çariş Annanın, əmimiz İmamqulu xanın, yəni ikinci Davidin və atamız Çar Teymurazın da fərmanları olmuşdur. Ağa Məhəmməd Şaqqacar Tiflisi yandırıb darmadağın edəndə, sən bizim yanımızda olubsan və imkan daxilində bizə köməkçilər göstəribsən. Sənin oğulların Ağacan və Allahverdi isə Araqviyə gedəndə
bizi müşayiət ediblər, can başla bizə xidmət göstəriblər. Tiflisin darmadağın edilməsi zamanı sən çox şey itirdin. Elə həmin vaxtlar sözü gedən fərmanları da itirdin. Bizə sədaqətliyinə və səmimi qəlbdən xidmət etdiyinə görə onların qüvvəsini yenidən bərpa edirik və sınıq körpü torpaqlarını sənin öhdənə veririk. Borçalı bəyi Sadıq bəyin soyundan olan Xudu bəy, bəzi mənbələrdə Xudat bəy verilir və belə bir şəxs də olub, o da ikinci rəkliyə sədaqətli olan şəxslərdən biri olub. Deməli, Aspinca döyüşlərində o vaxtları, yəni ləzgilərin hücumu zamanı, ikinci rəkli bir neçə nəfəri, Ağababa Eristavini və Mukran Badonunu və bir də Xudat Xudu bəyi göndərir. Onlara ən çətin bir vəzifə tapşırılıb, belə ki, düşmənin, Gürcistanın içərilərinə, yəni Tiflisə yaxın gəlməməsi üçün orada olan körpünün partlatılması əmrini verir çar və onlar da gecə çox ehtiyatla gedərək düşmən duyuq düşmədən bu əmri yerinə yetirirlər, körpünü partladırlar. Belə ki, döyüşlərdə düşmən həmin bu körpünü keçə bilmədiyindən, daha doğrusu müharibə daha da qızışdığından və onlar arasında təşviş əmələ gəlir və düşmənin qoşunu pərən-pərən olur. Beləliklə, İraqli öz niyyətinə nail olur. Bu da ki, ilk növbədə bu işdə Xudu bəyin də böyük əməyi olur. Xudu bəy haqqında Mixail Kurdiyan ilə çox yazır. Deməli, bu bizim yiğit oğul soydaşımız barəsində ürək ilə, belə deyək ki, məhəbbətlə qeyd edir ki, Xudu bəy kimi yiğitləri Gürcü xalqı sevməlidir. Deməli, bu adam dəfələrlə, deməli, Kurdiyan öz qeyd edir ki, mən dostum Roland Topçuşvili ilə dəfələrlə hökumətə müraciət etmişik ki, bu şəxsin Borçalda abidəsi qoyulsun və biz elə rədd cavabı da almamışıq, amma hər halda ürək belə ağrıdıcı bir haldır ki, yəni deməli bizim xahişimiz yerinə yetirilməyib. Amma yenə də o dəfələrlə qeyd edilib ki, Gürcü xalqı belə igidlərini unutmamalıdır. Bu da ki, ilk növbədə əlbəttə ki, bizim soydaşımızdır və biz bununla fəxr eləməliyik. Gürcüstan tarixin dərin qatlarına vardıqca belə şəxslərin, belə deyək ki, bizim igid oğullarının gördükləri iş, fədakarlıq işləri, yəni fədakarlıq işlərinin şahidi oluruq. Biz bununla fəxr eləməliyik ki, bizim soydaşlarımız olub. Bu, deməli, yəni Gürcüstan tarixinə dərin vardıqca belə igidlərin gördükləri işi üzərə çıxartmaq mümkündür. Bu da hələlik gələcək nəslin işidir. Ümumiyyətlə, bu sahədə də mən işləyirəm. Deməli, həmin 1795-ci ildə baş verən, sentyabrın 1-də baş verən müharibə həmişə müharibə qurbanları son vaxtlara kimi qeyd olunur. Bir neçə bundan qabağa da biz də öz soydaşlarımızın yad elədik. Kırçanisi, deməli, o hədd çəkilən yer var, hasar. Orada gedib, deməli, bir neçə soydaşlarımızdan ibarət həmin o günü qeyd etdik. Bu il, deməli, həmin Kırçanisi döyüşünün 220-ci ili tamam olur. Şübhəsi bu yuvarlaq ilində həmin o igidlərin axıra kimi vuruşan və öz qanı bahasına, vətən uğrunda, fədakarcasına həyatını qurban verən şəxsləri biz yad etməliyik. Və eyni zamanda da fəxr eləməliyik ki, belə biz soydaşlarımız olub. Allah onlara rəhmət eləsin. Onu da xüsusilə qeyd etmək istəyirəm ki, bizim soydaşlarımız həmin müharibədə, yəni
Salnaməçi qeyd edir ki, Kırsanisi döyüşlərində 150 nəfər Borçalı adından deməli, axıra kimi mübarizə aparır, vətən uğrunda hələk olurlar. Məmməd Əmir Rəsulzadənin vətən uğrunda ölən varsa vətəndir. Yəni, bu bizim vətənimizdir və bizə həmin o soydaşlarımızın qanı bizə bu vətəni, belə deyək ki, halalıqla bizə qoyub bu vətəni, biz də bu vətəni qorumalıyıq. Sağ olun.